Bakı şəhəri Nizami rayonu Əlif Hacıyev küçəsində 5 mərtəbəli yaşayış binasında qaz sızması nəticəsində partlayış baş verib. Daxili İşlər Nazirliyindən bildirilib ki, baş vermiş yanğında bir nəfər yüngül xəsarət alıb, ölüm halı yoxdur. Qeyd olunub ki, ərazidə Daxili İşlər Nazirliyinin və Fövqəladə Hallar Nazirliyinin əməkdaşları tərəfindən zəruri tədbirlər görülür. Sakinlərin təhlükəsizliyi təmin edilib. Həmçinin bildirilib ki, yanğın Fövqəladə Hallar Nazirliyinin yanğından mühafizə bölmələrinin çevik müdaxiləsi nəticəsində qısa müddət ərzində məhdudlaşdırılıb.